Daxili İşlər Nazirliyinin müvafiq qurumları Bakı şəhərinə gecələr fəaliyyət göstərən cinsi azıqlara qarşı geniş əməliyyat keçirib. Keçirilən reydlər zamanı son 1 həftə ərzində 100-ə yaxın cinsi azıq nümayəndəsi saxlanılıb. Saxlanılan şəxslərin məcburi müayinəsi zamanı həm polisi, həm də həkimləri şoka salacaq faktlar aşkar olunub. Bəlli olub ki, saxlanılan cinsi azıq nümayəndələrin demək olar ki, hamısı təhlükəli cinsi xəstəliklərə yoluxublar. Onların arasında qitsə yolxanlarının da olduğu bildirilir. İlkin dindiləmə zamanı onların bu virusu başqalarına da yolxutduğu məlum olub. Daxili İşlər Nazirinin mətbuat xidməti yayılan məlumatları təsdiqləyib.